Xəbər verdiyimiz kimi bugün səhər saatlarından başlayaraq Azərbaycan-Ermənistan dövlət sərhəddinin Tovuz rayonu istiqamətində aktiv döyüş əməliyyatları keçirilib. Döyüşlər zamanı Azərbaycan ordusunun müddətdən artıq həqiqi hərbi xidmət hərbi qulluqçusu əskər İsmailov Nazim Əfqan oğlu şəhid olub. 1996-cı il təvəllüdlü şəhidimizin cənazəsi Axstafada izdihamla qarşılanıb. Şəhid Nazim İsmailov doğulduğu Kör Xəlifəli kəndinin qəbristanlığında dəfn edilib. Dəfn mərasimində Axstafanın icra başçısı Seymur Orucov, millət vəkilləri Qənira Paşayev və Səməd Seyidov iştirak ediblər. Qeyd edək ki, Nazim İsmailov ailəsinin 3 övladından biridir. Onun qardaşı da hazırda hərbi xidmətdədir. 24 yaşlı şəhidimiz subay olub. Şehit kardeşimiz.